Sürətli kimya kursumuza daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bu videoda sizinlə birlikdə maddə miqdarı və Avoqadro qanununa toxunmaq istərdim. Çünki burada şagirdlərimizin beynini qarışdıran çox fərqli məqamlar var. Onların hər birinə ayrı-ayrılıqda toxunacaq və bu videoda biz Gay-Lussac qanununa, Avoqadro qanununa, mol anlayışına, mol nədir sualına cavab axtaracaq. Mol xəritəsi haqqında danışacaq, molyar kütlə, molyar həcm, Avoqadro ədədi, molun müasir tərifini verəcək və sıxlıq və molyar kütlə arasındakı əlaqəni düsturlarla ifadə edəcək, təzyiq, həcm, kütlə və hissəcik sayı arasında əlaqəyə də toxunacaq. Hər zaman olduğu kimi bu bizim nəzəri kursumuzdur. Burada praktik tapşırıqlar çox sadə variantda nəzərdən keçirilir, yəni ilkin baza bilikləri vermək üçün hazırlanır bu video çarxlar. Davamı isə təbii ki bizim məşğələ qruplarımızda daha dərinlikləri ilə öyrədilir. Bir də yenilik olaraq qeyd edeyim ki, bundan sonra bütün video çarxların deməli aşağı hissəsində bir link görəcəksiniz. Həmin link sizi bir quizə aparır. Həmin quizə Gmail akkauntlarınızı verməklə siz 10 sualdan ibarət testə iştirak edirsiniz və nəticələrinizi sonda görürsünüz. Həmin suallar o qədər də çətin tərtib olunmayıb. Əsas məqsəd ondan ibarətdir ki, siz bu video çarxı izləmişsiniz yoxsa yox. Orada əgər 80%-dən daha aşağı nəticəniz varsa, onda məsləhətdir ki, video çarxı təkrar izləyib suallara bir də cavab verərsiniz. İstərsəniz biz başlayaq ilk öncə Gay-Lussac və Avoqadro qanunlarından danışmağa. Bir qədər tarixə nəzər salaq. Deməli, tarix göstərir zamanı bizdə 3 mühüm hadisənin zamanını, hansı ki onlar bizim Avoqadro qanununa gedən yolun üzərində yerləşirlər. Yəni, onlardan biri ilə Avoqadro qanunun özüdür. Nə baş verdi? 1802-ci ildə Gay-Lussac belə bir qanun irəli sürür. Sabit təzyiqdə qazın həcmi temperaturla mütənasib olaraq artır. Yəni, bu nə deməkdir? Əgər deyir təzyiq sabitsə, qabın həcminin artma səbəbi temperatur olacaq. Bu çox aydın məsələdir. İndi ikinci olaraq il gəldi göstərdi 1808-ci ili. 1808-ci ildə yenə Gay-Lussac, bu dəfə Aleksandr Humboldt-la birlikdə yeni bir qanun irəli sürürlər. Reaksiya daxil olan və reaksiyadan alınan qazların həcmləri nisbəti sadə tam ədədlərin nisbəti kimidir. Baxın, bunun bir öncəki qanundan bir qədər fərqi var. Burada deyir ki, reaksiyaya daxil olan və reaksiyadan alınan qazların həcmləri. Əvvəla burada biz artıq reaksiyadan danışırıq. Yəni, birinci qanun statik olaraq müəyyən bir qabdakı qazın həcmindən danışırdı. Burada isə bir prosesdən, yəni reaksiyadan danışır və deyir ki, reaksiyaya daxil olan və alınan qazların həcmlərinin nisbəti bizə sadə tam ədədlərin nisbətini verir. Yəni, belə bir nisbətə gəlir. Zaman keçir, il olur 1811-ci il. 1811-ci ildə Amadeo Avoqadro özündən öncəki qanunları ümumiləşdirib başqa bir qanun verir. Eyni temperatur və təzyiqdə müxtəlif qazların eyni həcmində eyni sayda molekul olur deyir. Baxın, öncəkilərdən tamam fərqlənir, amma onun üzərində qurulmuş bir qanundur. Deyir ki, əgər siz temperatur və təzyiqi eyni etsəniz, yəni sabitləsəniz, bu zaman eyni həcmdə eyni sayda molekul saxlaya bilərsiniz. Bəli. Bu, çox vacib bir qanundur, çünki siz birbaşa həcmdən molekul sayına müdaxilə eləmiş olursunuz. Misal üçün, siz, belə deyək də, qazları həcmlərlə reaksiyaya daxil olmasına şərait yaradırsınız və o qazın həcmindəki molekullar bir-birləri ilə molekulyar səviyyədə qarşılıqlı təsirdə olur. Yəni, dolayısıyla siz makroskopik şəkildə həcmləri idarə edirsiniz və mikroskopik şəkildə molekulların və atomlarının sayını idarə eləmiş olursunuz. Yəni, çox maraqlı və qeyri-adi bir yanaşma idi Avoqadro tərəfindən və təbii ki, bu yanaşma uzun illər boyu qəbul olunmadı. Niyə indi bunun haqqında növbəti saytda danışacaq? Burada Berzeliusun xüsusi rolu var. Gay-Lussac öz qanununu verməkdə çox haqlı idi. Niyə? Gay-Lussacın dediyini yadımıza salaq. Reaksiyaya daxil olan və alınan qazlar nisbəti, yəni həcmlərin nisbəti sadə tam ədədlərin nisbəti kimi idi, deyirdi. Bunu başa düşmək üçün bir sadə misal üzərindən yaxınlaşmaq istəyərdim. Baxın, qədim dövrdə döyüşlər necə baş verirdi? Qoşunlar bir-birilə döyüşürdülər. Yəni, bir qoşunun əsgərləri, digər qoşunun əsgərləri ilə. Burada vacib məsələ nə idi? Əsgərlərin sayının çox olması. Ona görə də qoşunlar çox zaman minlik, neçə minliksə qoşun olurdular. Yəni, deyirik ki, məsələn, 3 minlik qoşunla 6 minlik qoşun görüşdü, ya da ki, 5 minlik qoşunla 10 minlik qoşun və s. Burada əsas məsələ nədir? Siz qoşunun, belə deyək də, neçə min əsgərin, neçə min əsgərə qarşı-qarşı olduğunu görəndə
Aydın məsələdir ki, hər bir əskərin qarşısında neçə əskər dayanar, bunu da görmüş olursunuz. Necə? Təsəvvür edin ki, 5 minlik qoşunla 10 minlik qoşun qarşı-qarşıya durub. Bu zaman 5 minlik qoşunun hər bir əskərinin qarşısında 10 minlik qoşunun 2 əskəri dayanır. Baxın, fikir verin, hər nəfərə 2 nəfər düşür. Əgər siz istəyirsinizsə ki, 5 minlik qoşunun hər bir fərdinə 4 əskər düşsün, bu zaman 10 minlik qoşunu artırmalısınız, 20 min eləməlisiniz ki, 5 minə 20 min düşsün və bu zaman dolayı olaraq da 1 əskərə düşəcək 4 əskər. Fikir verin, siz əskərlərin sayını dəyişmirsiniz. Siz minlik qoşunların sayını dəyişirsiniz və dolayısıyla da əskərlərin sayında artma azalmaya gətirib çıxarırsınız. Və bu, bizim öyrəndiyimiz qanunda təxminən bunun kimidir. Təxminən deyəndə əsasən bunun kimidir. Biz deməli, reaksiyaya gedən qabda molekullara müdaxilə edə bilmirik. Biz oradan bir molekulu çıxara bilmirik və ya ora bir molekul əlavə edə bilmirik. Amma biz molekullar toplusunu, yəni mol deyəcəyimiz, indi haqqında birazdan danışacağımız, həmin o anlayışı idarə edə bilirik. Məsələn, siz necə ki, bir əskərin qarşısına 4 əskər çıxarmaq üçün 10 minlik qoşunu 20 minlik qoşunla dəyişdirdiniz, mən də tutaq ki, bir molekulun qarşısına 2 yerinə 4 molekul çıxarmaq üçün 2 mol maddəmi dəyişdirirəm 4 mol maddə ilə. Bəli, və burada molun həcminə düşən, belə deyək də, mol həcminə düşən molekulların sayı da dəyişmiş olur. Daha yana olsun deyə mənim burada bir sxemim var. Baxın, bu sxemdə siz heç bir həcm falan görmürsünüz, sadəcə kublardır. Nə istəyirsiniz işlədin, yəni hansı sözü istəyirsiniz işlədin, deyin ki, 2 kub hidrogen, 1 kub oksigenlə reaksiyaya girir və 2 kub su əmələ gəlir. Və ya deyə bilərsiniz ki, 2 litr oksigen, 2 litr hidrogen, 1 litr oksigenlə reaksiyaya girir və 2 litr su əmələ gəlir. Və ya həcm deyə bilərsiniz, 2-nin 1-ə və ümumiyyətlə nə görürük? Reaksiya tənliyini yazdığımız zaman görürük ki, bizim hazırda haqqında danışdığımız kub, həcm, litr və s. əslində, real tənlikdəki əmsallara uyğun gəlir. Və dolayısıyla nə deməkdir? Bu, o deməkdir ki, reaksiya baş verəndə hər 2 molekul hidrogenə 1 molekul oksigen düşür və reaksiya nəticəsində 2 molekul su alınır. Fikir verinmi? Mənim ordu misalıma oxşuyurmu? Biz minlik qoşunların sayından düşdük fərdi əskərlərin sayına qədər. Burada da eyni şəkildə. Yəni, biz kub metr dedik, kub dedik, litr dedik və nəticədə son məqamda gördük ki, məhz o kubların, litrlərin qarşılıqlı təsirdə olmasının səbəbi molekulların bir-biri ilə say cəhətdən qarşılıqlı təsirdə olmasıdır. Bunu o dövrdə başa düşmək çətin idi. Yəni, Berzeliusun özü üçün də bu çox çətin məsələ idi. Çünki Berzelius bu cür su molekulunu görə bilmirdi. Məsələn, H2O su molekulu Berzelius üçün mümkünsüz idi. Niyə? Çünki o düşünürdü ki, su molekulu helə alınmır. O düşünürdü ki, su molekulunun formulu OH-dır və H üstəgəl O alınır OH. Bu qədər sadə. Və o qanun əgər bura tətbiq olunsaydı, onda bu tamam səhv idi. Fikir verin, burada 2 həcm hidrogen, 1 həcm oksigenlə reaksiyaya girib, 2 həcm su əmələ gətirir. Hansı ki, Berzelius tərəfindən deyilirdi ki, 1-1 ilə reaksiyaya girib, 1 əmələ gətirməlidir. Elə bu səbəbdən də Berzeliusun o dövrdə kimya tarixində böyük nüfuzu var idi. Deməli, Avogadronu uzun bir müddət sıxışdırdı. 10 illiklər boyunca onun qanunu qəbul olunmadı. Və nəhayət sonralar bunun doğruluğu ortaya çıxdı və bu çox maraqlı bir alətə çevrildi kimyaçıların əlində. Və kimyaçılar mol adlandırdıqları yeni bir vahidlə işləməyə başladılar. Mol nədir? Burada sizə molun çox köhnə bir tərifini verəcəm. Yəni, mol əsasən bu tərif üzərində qurulub, sonradan inkişaf edib, bugünkü formasını alıb. Bu tərifdə deyilir ki, qramla ifadə olunmuş kütləsi molekul, yaxud atom kütləsindən bərabər olan maddə miqdarına mol deyilir. Bəli, bir də baxırıq, deyir ki, qramla ifadə olunmuş kütləsi, yəni tərəzinin üzərində qoyanda sizin tərəzinin göstərdiyi qram, molekul yaxud atom kütləsinə bərabər olan maddə miqdarına mol deyilir. Yəni tərəzinin göstəricisinin göstərdiyi həmin o qram, maddənin molekul yaxud atom kütləsinin ədədi qiyməti ilə eynidirsə, tərəzinin üzərinə 1 mol qoymuşuz deməkdir. Yəni, bu cür başa düşülməlidir, bu cür qəbul olunmalıdır. Bunu əyanı şəkildə göstərmək üçün mənim burada nümunəm var. Baxın, burada təsvir eləmişəm su, dəmir, oksigen, natrium klorid, qızıl və helium. Əgər mən istəyirəm ki, bunların hamısından məndə 1 mol olsun, o zaman ilk öncə bunları nəzərə almalıyam. Nədir bunlar? Su molekulunun MR-i 18-dir. Deməli, molyar kütlə su üçün 18 qram böl moldur.
Və deməli, əgər mənə 1 mol su lazımdırsa, 18 qram su götürməliyəm. Çünki yuxarıdakı qayda deyir ki, tərəzinin üzərinə qoyduğunuz qram molekul kütləsini göstərən ədədə bərabər olmursa, ona 1 mol deyə bilmirik. Dəmir üçün atom kütləsi 56-dır və deməli 56 qram dəmirə 1 mol deyə bilərsiniz. Oksigen üçün molekul kütləsi 32-dir və deməli 32 qram oksigenə 1 mol deyə bilirsiniz. Natrium xloriddə 58.5, qızılda 197 və heliumda isə 4-dür. Buradan mənim vurğulamaq istədiyim nədir? Mol anlayışı əslində bizim hər gün əlimizin altında olan bir anlayışdır. Misal üçün, mətbəxtə yəqin ki, elektron tərəzi var. Həmin elektron tərəzini götürürsünüz, üzərinə bir stəkan qoyub tərəzini sıfırlayırsınız. Sonra tərəzin üzərindəki stəkanı su ilə doldurmağa başlayırsınız. Miqdar artır 2 qram, 4 qram, 10 qram, 15 qram, gəlib 18 qrama çatanda saxlayın. O oldu 1 mol. Və salam, siz 1 mol suyu əldə etmiş oldunuz. Yəni, o qədər də qəliz bir məsələ deyil. 1 mol suyu biz evdə də əldə edə bilirik. 1 mol suyu içə bilərsiniz, çox rahat şəkildə pay verə bilərsiniz. Deyə bilərsiniz, mən sənə 1 mol su hədiyə etdim və s. Tamam, ironikanı biraz kənara qoyaq və davam edək. Burada mol xəritəsi var. Mol xəritəsi ciddi bir anlayışdır, lakin mən onu ölkəmizdəki kimya kitablarında görə bilmirəm, təəssüf edirəm. Mol xəritəsi nədir, yoldaşlar? Az öncə biz qeyd etdik ki, heliumun atom kütləsi 4 olduğu üçün biz 4 qram heliuma 1 mol deyə bilirik. Yaxşı, əgər 4 qram heliuma 1 mol deyə biliriksə, bəs bu 4 qram heliumun tutduğu həcmi və ya bu 4 qram heliumda yerləşən helium atomlarının sayını hesablaya bilərikmi? Və əsası bunlar sabitlərmi? Yəni, onlar nədən əsası olaraq dəyişəcəklərmi? Bunları aydınlaşdırıblar və müəyyən eləyiblər ki, təkcə heliumun yox, istənilən qaz halında olan maddənin normal şəraitdə 1 molunun tutduğu həcm 22,4 litrdir. Və bu 22,4 litr həcmdə yerləşən helium atomlarının sayı 6,23-dür. Və həmin o 1 mol maddəni əmələ gətirən kütləyə dedilər molyar kütlə, baxın adlarını qeyd edirik. Həmin o 1 mol qaz halında olan 1 mol maddənin tutduğu həcmə dedilər molyar həcm, onu da burada qeyd etdik. Və həmin o 1 molda yerləşən hissəciklərin sayını adlandırdılar Avogadro sabiti və ya Avogadro ədədi. Onların bir cüzi fərqi var. Ona məşğələ qrupunda ətraflı izah edəcəm. Orada mol üstü mənfi bir məsələsi var. İndi onu orada biz aydınlaşdıracaq bir yerdə. Yadıma salarsınız onu. Deməli, bu şəkildə. Buna niyə mol xəritəsi deyirik? Çünki bu bir xəritədir. Mərkəzində mol olan litri, hissəcik sayını və qramı bir-biri ilə əlaqələndirən bir xəritədir. Məsələ həllərində çox zaman bizdə çaşqınlıq yaranır. Məsəl üçün, baxın, xəritənin bu hissəsini verirlər, litr verilir, tutaq ki, 67.2 litr, 44.8 litr, 89.6 litr və s. Sizdən istənilir qram. Keçə bilmirsiniz. Buradan bura keçmək üçün ilk öncə keçməliydiniz nəyə? Mola. Mola keçəndən sonra bura keçməliydiniz. Bu xəritə əlinizin altında olduğu zaman siz bu keçidləri çox rahat eləyə bilərsiniz. İstərsəniz gəlin o keçidlərdən birinə baxaq. Mən bilirsiniz ki, bu videolarda hesablamalar mürəkkəb olmur. Əsasən mürəkkəb hesablamaları auditoriyada özümüz edirik. Bu sadəcə ibtidai biliklərdir ki, siz təməl olaraq söhbətin nədən getdiyini başa düşəsiniz. 69 qram oksigen normal şəraitdə neçə litr həcm tutar deyə bir tapşırığımız var. 96 qram, sorry. 96 qram oksigen. Mən oksigenin molekul kütləsinə baxıram, görürəm ki, MR oksigen bərabərdə 32. Və salam, molun tərifinə görə yaza bilərəm ki, 1 mol oksigen 32 qram kütlə verməlidir və nə qədər neçə mol oksigen olub ki, bu 96 qram kütləyə uyğun gəlib. Hesablama nəticəsində 3 mol olduğu ortaya çıxır. Belə, davam edirəm. İndi gözünüzün önünə mol xəritəsini gətirin. Artıq mən haradayam? Qramdan irəli doğru gəlmişəm, keçmişəm mola. Həmin 96 qramın 3 mol olduğunu görürəm və indi irəli gedirəm. Oradan çıxıram hara? Yuxarı doğru. Deyirik ki, 1 mol oksigen 22,4 litrdir. Az öncə qeyd etdik, istənilən qazın 1 molu normal şəraitdə 22,4 litr həcm tutur və 3 mol oksigen mənim əlimdə varsa, bu isə x litrdir. Bunun neçə litr olduğunu bilmirəm. Və bu hesablama nəticəsində də cavab olur 67,2 litr. Və məsələmizin cavabı 96 qram oksigen normal şəraitdə 67,2 litr həcm tuturmuş.
Bu məsələnin həllini nəzərdən keçirib, bu məsələni özünüz həll etməyə çalışın və mol xəritəsindən istifadə edin. Videonu saxlayın, həll edin, sonra davam edəyərik. Mən isə davam edirəm. Normal şəraitdə 68 qram hidrogen sulfiddə neçə molekul var? Yenə də bizə əsas lazım olan hidrogen sulfidin molekul kütləsidir. MRHKS bərabər də 34. Necə hesabladığımızı artıq öyrənmişsiniz. Ondan sonra 1 mol hidrogen sulfid 34 qramdırsa, mol xəritəsinə uyğun olaraq mənə verilib 68 qram hidrogen sulfid və bu neçə moldur? Mol sayını hesablayıram ki, 2 moluymuş. Bu 2 mol gələndən sonra mənə molekul sayını, hissəcik sayını soruşduğu üçün Avogadro ədədindən istifadə edəcəm. 1 mol hidrogen sulfid 6.2×10^23 molekul saxlayır. 2 mol hidrogen sulfid nə qədər molekul saxlayar? Ayda məsəl ki, həmin ədədi 2-yə vuracam. 6.2×10^23-ü Avogadro ədədini və buradan da alacam ki, 1.1004×10^24. Və davam edək, cavabı da gördük. 68 qram hidrogen sulfiddə 1.204×10^24. Riyazi səhvlərimi tutmayın, xahiş edirəm. Və 10^24 molekul var. Burada qeyd eləməli olduğum bir neçə məqam var. Məsələn, siz oksigendən danışanda bilməlisiniz ki, bu tapdığınız 3 mol oksigen atomlarının sayı deyil. Oksigen molekullarının sayıdır. Niyə? Çünki hər oksigen molekulunda 2 atom var və 3-ü 2-yə vurursunuz, bu zaman 6 oksigen atomunu görə bilirsiniz. Ya da gəlirik bura, hidrogen sulfidin 2 molu var burada. Bu 2 mol hidrogen sulfid 2 mol hidrogen sulfid molekulu deməkdir. Atomların sayını keçmək istəsəniz, hidrogen sulfidin 2 hidrogen 1 kükürd olmaqla 3 atomu var cəmi. Bu 2 molu vuracaqsınız 3-ə və burada 6 mol atom var cəmi. Və bu 6 molun, belə deyək də, 2 molu kükürdündür, 4 molu isə hidrogenindir. Niyə? Bax, bu niyəni siz hesablayın, araşdırın. Əgər alınmasa, gəlin məşğələ qrupunda izahını verək. Amma çalışın, alınsın. Davam edirik. Bir də molun bizdə müasir tərifi var. Burada müasir tərif deyəndə nəzərdə tutduğum nədir? Biz molun klasik tərifini öyrəndik. Məhz mol anlayışı o tərif üzərində inşa olunmuşdu. Yəni ondan sonra hesabladılar 6.2×10^23-ü və ondan sonra hesabladılar 22.4-ü və s. Bugün isə müasir dövrdə molun tərifi tamam dəyişilib. Bugün deyirik ki, karbon 12 izotopunun 12 qramındakı hissəciklərin sayı qədər hissəcik saxlayan maddə miqdarına mol deyilir. Fikir verin, bugün molun tərifi kütlə üzərinə yox, yüklənib hissəcik sayı üzərinə, yəni Avogadro ədədinin üzərinə. Karbon 12 izotopunun 12 qramında olan hissəciklərin sayı aydın məsələ ki, Avogadro ədədi qədər olmalıdır, 6.2×10^23. Və deməli, həmin qədər hissəciyi, yəni 6.2×10^23 qədər hissəciyi saxlayan istənilən bir miqdara da 1 mol deyə bilərik. Təsəvvür edin ki, sizin 1 mol pulunuz var. Misal üçün, kim istəməz ki, yəni 6.2×10^23 manat pulunuz olsa, maraqlıdır ki, burada bir maraqlı fakt var. Deyir, əgər sizin o qədər pulunuz olsaydı, siz hər saniyədə 100 min dollar, indi manat deyək də, 100 min manat xərcləyərək 70 il yaşasaydınız, siz dünyadan köçəndə, belə deyək də, mirasınızın, sizin olan pulun 99% hələ də yerində qalardı. Yəni, zarafat deyil, bəli. Bu qədər böyük bir məbləğdir. Yəni, mol anlayışını bu şəkildə də bir şəkildə əyanlaşdırmış olduq. Bir də 6.2×10^23 ədədi çox böyük ədəddir. Bunun haqqında bir dənə də uyğunlaşma eləyək. Deyirik ki, həmin ədəd Saxara səhrasındakı qum dənələrinin sayına uyğun gəlir. Yəni, Saxara səhrasındakı qum dənələrinin sayını 3-ə vursanız, özünə yox, 3 misinə, 3-ə vursanız bu zaman Saxara səhrasını qumdan dolduracaq qədər qum dənəsi əlinizdə olur. Avogadro ədədini 3-ə vuranda o qədər miqdar eləyir. Biraz qarışdırdım. İndi keçək ulduzlara. Deyirsiniz ki, yerdən durduğunuz zaman fəziyə baxırsınız. Fəzanın görünən sferasında olan göy cisimlərinin sayı, yəni parlaq göy cisimlərinin sayı Avogadro ədədi qədərdir. Yəni 6.2×10^23. Bu misalları uzatmaq olar, amma sadəcə ədədin böyüklüyünü dərk edin. Qalan bir şey lazım deyil. İrəli gedək. Burada bizim sıxlıq molyar kütlə arasında əlaqəmiz var. Burada bəzi göstəricilərim var mənim, onları yerləşdirim. Baxın, klassik bir düstur var burada. 7-ci sinif fizikasında, 5-ə də 6-cı sinif fizikasında öyrəndiyiniz. Rho bərabər M bölünsün V deyirsiniz. M burada kütlədir, V həcmdir, Rho isə sıxlıqdır. Əgər mən 1 mol qazın sıxlığını tapmaq istəyirəmsə, yəni
mola görə, sıxlığın düsturunu mola keçirmək istəyirəmsə, bu zaman bəzi dəyişikliklər edirəm. Əvvəla həcm yerinə molar həcm qoyuram. Hansı ki, molar həcmin qiyməti az öncə öyrəndik ki, 22.4 litrdir. Kütlə yerinə də molar kütlə qoyuram. Molar kütlə nədir? Molar kütlə maddənin 1 molunun sahib olduğu kütlədir. Dolayısıyla 1 molun sıxlığını tapmaq üçün 1 molun kütləsini, yəni molar kütləni 1 molun həcminə, yəni molar həcmə bölürəm. Bu qədər sadə bir düsturuydu bu da. Amma bundan bir çox məsələnin həllində istifadə olunacaq. Ona görə bu düsturları öyrənin, yəni yadınızda qalsın, istifadə edəcək bunları. Bir də burada bizim bir qrafikimiz var. Təzyiq, həcm, kütlə və hissəcik sayı arasında əlaqə. Baxın, burada deməli, mən qələmi ilk öncə istərsəniz götürüm. Çünki məncə istifadə edəcəm mən qələm. Pen hazırdır. Deməli, burada bizim qrafikimiz var. Qrafikdə həcmi görürsünüz. Baxın, qrafikin aşağı hissəsində həcm yerləşdirmişəm. Qrafikin digər oxu boşdur. Niyə boşdur? Çünki bura ayrı-ayrı nələrsə yazmaqdansa, dedim, qoy ora boş qalsın, elə işləyək. Baxın, bilməlisiniz ki, siz qabın həcmini artırdıqda və ya azaltdıqda, əgər qabın içində qaz varsa, biz təbii ki, burada qazlardan danışırıq, siz o qazın kütləsinə və hissəcik sayına təsir edə bilmirsiniz. Bu nə deməkdir? Qabın həcmini sıxın, qabın həcmini böyüdün, genişləndirin, içəridə olan hissəciklərin sayı eynidir. Yəni, qabın ağzı bağlıdır, təbii ki, söhbət ağzı bağlı qabdan gedir. Siz həcmi dəyişəndə hissəciyin sayını dəyişmirsiniz. Bunu bilək. Bir də kütləni dəyişə bilmirsiniz. İçərdəki qaz nə qədər çəki verirsə, yəni nə qədər kütləsi varsa onun, o kütlə orada da qalır. Yəni, siz onu dəyişdirə bilmirsiniz. Amma dəyişdirə bildiyiniz məqamlar da var. Onlar nədirlər? Onlar gördüyünüz kimi təzyiq və sıxlıqdır. Sıxlıq vacibdir. Qazların sıxlığını dəyişmək olur yoldaşlar. Və bunun altından 2 dənə xətt çəkək və bilək. Qazlarda sıxlığı dəyişmək mümkündür. Siz qaz molekullarını bir-birinə yaxınlaşdırdıqca qazın sıxlığını artırırsınız. Buna necə nail olursunuz? Buna həcmi azaltmaqla nail olursunuz. Həcmi artırdığınız zaman isə gördüyünüz kimi sıxlıq nəyinir? Azalır. Və həcmi artırdığınız zaman təzyiq də azalır. Təzyiqə fikir verin. O da sıxlıq kimi azalır. Burada azalma çox zaman şagirdləri çaşdırır. Ona görə bu qrafik üzərində bəzi işlər görmək istəyərdim. Baxın, bunu belə bu şəkildə buradan birləşdirək. Bunu da buradan birləşdirək. Sonra bunun baş tərəfini burada göstərək. Və bunu da burada göstərək. İndi demək istədiyim nədir? Fikir verin. Həcm. Buradan bir nöqtəsindən iki nöqtəsinə qədər dəyişdiyi zaman burada bir dənə də ox çəkək. Çəkdik. Nə gözəl ox oldu. Neyse. Deməli, qazın sıxlığı və təzyiqi yavaş-yavaş aşağı doğru azalmağa başladılar. Və fikir verin, o bu qrafik üzərində. Mən də paralel şəkildə çəkirəm. Bu qrafik üzərində öz əksini tapdı. Yəni, siz həcmi artırdığınız zaman qazın təzyiqi də düşdü aşağı, qazın sıxlığı da düşdü. Amma kütləsi ilə hissəcik sayına heç nə olmadı. Yəni, onlar olduğu kimi qaldılar. Bir çox məsələ və qrafiklərin həllində bu sizə hava su kimi lazım olacaq. Növbəti slaydımızda sizə bəzi tapşırıqlarım var. Bağlamayın videonu, zəhmət olmasa. Öncəliklə, videonu bəyənin. Videonu bəyənmək nəyə lazımdır? Siz videonu bəyəndiyiniz zaman sizin kimi kimya videosu izləyən yoldaşlar bizim videoları da görürlər. Bəyənmədiyiniz zaman görə bilmirlər. Təkcə siz izləmiş olursunuz. Paylaşmaq gözəldir. Ona görə də siz videonu bəyənin ki, YouTube bizim videolarımızı başqa kimya sevərlərə də çatdırsın. Suallarınız varsa rəy bölməsindən bizə yazın. Suallar izah olunacaq. Elə bəlkə də rəy bölməsində cavab aldınız. Biraz mürəkkəb olsa, yəni izah etməsi mürəkkəb olsa onun haqqında video çarx hazırlayarıq. Kimyaya qarşı fobiyası olan dostlarınız yəqin ki var. İndi bunlar biraz az tapılır indiki dövrdə. Həmin bu video çarxları onlarla da paylaşın. Qoyun onlar da kimi öyrənməyin asan yollarını bilsinlər. Və bu videonun altında az öncə qeyd etdiyim kimi bir link var. Həmin linkdə tapşırıqlar var 10 dənə. 10 tapşırıq üçün ümumi bal 100-dür. Ümid edirəm ki, 80-dən yuxarı nəticə göstərəcəksiniz. O linkə daxil olub tapşırıqları da işləyin. Bu dəqiqə link orada yoxdursa, bilin ki, link 24 saat ərzində ora qoyulur. Çünki video hazır olur, sonra videoya suallar yığılır 24 saat ərzində. Və məşğələ saatımızda görüşərik, orada daha çox məsələ həll edib bir qədər yorulacaq. Bu qədər,
növbəti dediyim zaman və sosial media hesablarımız və onların QR kodları gəlir. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.